Koronavirus infeksiyası ilə mübarizəyə və profilaktik tədbirlər görülməsinə baxmayaraq pandemiyanın qarşısını tam almaq hələ də mümkün olmayıb. Son günlərdə qeydə alınan statistik göstəricilərə əsasən COVID-19 infeksiyasına yoluxanların sayında artım müşahidə olunur. Belə ki, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, ötən həftə ərzində qlobal olaraq xəstəliyə yoluxma halları təxminən 20% artıb. Son bir həftə ərzində Azərbaycanda yoluxma hallarının sayındakı artım isə 48% təşkil edir. Biz əhaliyə müraciət edirik, onları biraz ehtiyatlı olmağa çağırırıq. Əslində bütün qoruyucu tədbirləri hər kəs çox gözəl bilir, yəni bunu dəfələrlə təkrarlamağa da ehtiyac yoxdur. Sadəcə hər zaman qeyd etdiyimiz kimi 65 yaşından yuxarı olan, xroniki xəstəlikləri olan əhalimiz unutmasın ki, xəstəlik tam şəkildə yox olmayıb. Tək-tək də olsa, lokal şərtlərdə də olsa xəstələnmələr mövcuddur və bir də hər zaman qeyd etdiyim çox vacib bir fakt odur ki, xəstə insan özünü sağlamlardan qorusa, demək olar ki, yoluxmalarda artma olmaz. Səhiyyə qurumları vətəndaşları virusdan qorunmaq üçün ikinci dozadan yaxud xəstəliyə yoluxub sağaldıqdan 6 ay sonra qoruyucu immunitetin səviyyəsinin azalmasını nəzərə alaraq booster doza ilə peymətlənməyə çağırır. Xüsusilə hal-hazırda yay fəslidir, xaricə səyahət edən vətəndaşların sayı kəskin şəkildə artmışdır və bu özü də bir tərəfdən risk faktorudur. Çünki səyahətlər zamanı təyyarədə xüsusilə qapalı məkanda uzun müddət insanlar bir yerdə qalırlar və bu da yoluxma riskini artıran bir faktordur. Belə hallarda maskalardan istifadə etməyi tövsiyə edirik. COVID-19 infeksiyasına yoluxmuş şəxslər əksər hallarda xəstəliyi yüngül, lakin bəzi insanlar nisbətən ağır keçirirlər. Risk qrupuna daxil olan vətəndaşlara sanitar gigiyenik qaydalara ciddi əməl etmələri, koronavirusun əlamətlərini hiss etdikdə test nümunələrinin götürülməsi üçün müraciət etmələri tövsiyə olunur. Ülviyyə Kamran, Akif Şıxkərimli Yenilik Gündəlik Bilgi Paylaşımı üçün.